Cümə gecəsi dua tez qəbul olunur. Cümə gecəsi girən kimi İmam Baqir buyurub, bir mələk hər cümə axşamı nida eyləyər. Əvvəldən axıra qədər deyər ki, bir qədər bir nəfər mömin yoxdur ki, dünyasını axirət üçün dua eyləsin. Allah qəbul eyləsin. Allah deyər, çağırın məni, mən cavab verim. Bir nəfər günahkar bəndə varmı ki, tövbə eləsin, mən onu bağışlayım. Ruzi istəyən varmı ki, məndən istəsin, bu gecə verim. Bir xəstə mömin varmı ki, dua eyləsin, ona bu gecə şəfa verim. 40 nəfər cəm olub dua eyləyən olar, dağılışmamış Allah duasını qəbul edər. Hədis deyir, dağın zirvəsində olsa, dağın yerindən tərpətmək üçün dua etsə, Allah onu qəbul edər. İmam Sadiq buyurur, o zaman ki, cümə gecəsi gəlib çatar, dənizdəki balıqlar başlarını sudan çıxararlar, səhra vəhşiləri başlarını qaldırar və Allah Taalaya nida eyləyər, pərvərdigarə, bizlərə insanların günahına görə əzab vermə. İmam Baqir buyurur, Sübhan Allah hər cümə gecəsi mələyə əmr edər ki, gecənin əvvəlindən axıra qədər aləmlərin pərvərdigarı tərəfindən ərşin yuxarısından car çəksin. Elə bir mömin bəndə varmı ki, səhər açılmazdan əvvəl iki aləm üçün məni çağırsın ki, mən də hacətini yerinə yetirim. Elə bir mömin bəndə varmı ki, səhər açılmazdan əvvəl tövbə etsin, mən də tövbəsini qəbul edim. Elə bir mömin bəndə varmı ki, ruzusündə çətinlik yaranmışdır və səhər açılmazdan əvvəl məndən istəsin ki, ruzunu artırım. Elə bir xəstə mömin bəndə varmı ki, səhər açılmazdan əvvəl məndən şəfa istəsin və mən də ona sağlamlıq verim. Elə bir zülüm görmüş bəndə varmı ki, səhər açılmazdan əvvəl məndən zülüm aradan qalxsın deyə istəyər, mən də zalimdan intiqam alaram. Mələk bu nidaları səhər açılana qədər deməyə davam edər. Əmir əl-mömin buyurur, Allah Taala cüməni bütün günlərin arasından seçmişdir. Gündüzünü bayram adlandırmış, gecəni də gündüzü kimi fəzilətli etmişdir. Cümə gününün fəzilətlərindən biri budur ki, o günü Allahdan hansı hacət istənilsə yerinə yetirər. İmam Baqir buyurur, cümə günü quşlar bir-birinə rast gələndə bir-birinə salam verərlər və deyərlər, bu gün dəyərli gündür. Ruzu azaldığı zaman İmam Səccadın etdiyi dua. Ruzu azaldığı zaman İmam Səccadın etdiyi dualar. Sən bizi ruzumuz barədə bədgümana düşməklə və ömrün müddətində uzun-uzadı arzularla imtihana çəkdin. Belə ki, sənin ruzularını ruzu yeyənlərdən istədik və uzun ömrün arzusu ilə yaşlıların ömrünə tamah saldıq. Mühəmməd və onun əhli beytinə salavat göndər və bizə həqiqi inam bəxş et. Onun vasitəsilə bizi istək və çətinliklərdən asuda et. Qəlbimizə xalis rahatlıq gətir və onunla çətinliklərdən bizi xilas et. Qoy nazil etdiyim və vəhidə açıqcasına etdiyim bəd, bu vədindən sonra kitabında içdiyin and, bizi öhdənə götürdüyün ruzunun ardınca qaçmaq və yetərincə zamin olduqların üçün pərişan olmaqdan çəkindirsin. Bu söz sənindir və sənin sözün haqdır, doğrudur. Bu and sənindir və sənin andın doğrudur, sədaqətdir. Sizin ruziniz və sizə vəd olunanlar göydəndir. Sonra demisən, göyün və yerin Rəbbinə and olsun. Sizin danışdıqlarınız kimi bu sözdə haqdır. Hacətin yerinə yetməsi üçün 6 zikir. İmam Rıza əleyhissalam buyurur, hər mömin şəxs bu adı Ya Məlik 19 dəfə xalis niyyətlə Allaha və mənasına diqqət edərək oxuyarsa, xərdən ehtiyatsız olar.
dünya və ahirətdə zəngin olar. Hacətin həyata keçməsinə səbəb olan zikirlərdən biri də istiğfar zikridir. Onların ən məşhuru bu zikirdir. Estağfurullah, Rəbbi və ətdubu və ilahi. Nəticədə günahlar bağışlanar, ruzu artar və hətta övlad sahibi olmağa yardım edər. İmam Rıza əleyhissalam buyurur, Hər mömin şəxs səhər vaxtı təharətli əllərini göyə qaldırarsa və 19 dəfə xalis niyyətlə Allaha və mənasına diqqət edərək, ya basit deyərsə və əllərini üzünə çəkərsə, heç bir zaman möhtac olmaz. Yoxsulluq qəmindən nicat tapar və güman etmədiyi yerdən ona neymət çatar və ruzusu çoxalar. İmam Sadiq əleyhissalam buyurur, O kəs ki, min dəfə deyər, Lə həvlə və qüvvətə illə billa, Allah Kəbə ziyarətini onun ruzusu qərar verər. Əgər ölümü yaxınlaşarsa, Allah onu təxirə salar, o zamana qədər ki, həccü ruzusu qərar verər. Həzrəti Peyğəmbər salavatullah buyurur, Beş şey tərəzidə nə qədər də ağırdır. Təsbihat-ı ərbəyini, yəni dörd zikri demək, müsəlmanın ölən layiqli övladı və o övladının ölümünə görə səbir ətəyini əldən verməz. Allahın hesabına buraxar. Ruzinin artması üçün hər gün ya Ğəfur, ya Vədud zikrini 77 dəfə deyin. Beytutə Gündəlik vacib namazlardan sonra edilən güclü zikirlər. Sübh namazından sonra edilən zikirlər. İmam Rıza əleyhissalam buyurur, Sübh namazından sonra 100 dəfə deyin, Bismillahirrahmanirrahim, Lə həla və lə qüvvətə illə billəhil aliyyül əzim. İmam Rıza əleyhissalam buyurur, Hər kim hər gün sübh namazından sonra Ya Əziz adını 41 dəfə imanla, xalis niyyətlə Allaha diqqət edərək və onun zikrinin mənasına diqqət edərək deyərsə, xəlqə möhtac olmaz. İnsanlar arasında əziz və kərəm sahibi olar. 100 dəfə salavat demək. Əllahümmə səll ələ Muhammedin və Ali Muhammed. Hacətin həyata keçməsi üçün, sübh namazından sonra hüzur əldə etmək üçün Ya Hadiyəl Muzilin zikrini 70 dəfə deyin. Hər gün Yahu və zikrini 1000 dəfə deyin. Hər gün sübh namazından sonra əllərinizi sinənizə qoyaraq 70 dəfə Ya Fəttah deyin. Hər gün sübh namazından sonra hafizəni gücləndirmək üçün bu zikri deyin. Günahların bağışlanması üçün hər gün sübh namazından sonra Əl-Əf zikrini 41 dəfə, Əl-Əziz zikrini 41 dəfə deyin. Hər namazdan sonra Rəhmanur-Rəhim zikrini 298 dəfə deyin. Zöhr namazından sonraki zikirlər. Hər kim zöhr namazından sonra 100 dəfə Ər-Rafi zikrini deyərsə, Allah onun dərəcəsini ucaldar. Əsr namazından sonraki zikirlər. Həzrəti Zəhra əsr namazından sonra belə dua edərdi. Əsr namazından sonra 40 dəfə deyin, Ya Rəhmanu, dünya vəl axira. Məğrib namazından sonraki zikirlər. İmam Əli əleyhissalam buyurur, Hər kim sübh və məğrib namazından sonra 7 dəfə bu zikri deyərsə, Allah 70 növ bəlanı ondan dəf edər. Bismillahirrahmanirrahim və lə həvlə və lə qüvvətə illə billəhil aliyyül əzim. İmam Kazım əleyhissalam buyurur, Hər kim sübh və məğrib namazından sonra qalxmazdan və ya kiminləsə söhbət etməzdən əvvəl bu ayəni oxuyarsa və ardınca deyərsə, Allah onun 100 hacətini yerinə yetirər. 70 hacətini dünyada və 30 hacətini ahirətdə. İşa namazından sonraki zikirlər.
ağır hacətlərin yerinə yetməsi üçün cümə gecəsində İşa namazından sonra bu zikri 1201 dəfə demək lazımdır. Hər kim bu zikri çoxlu deyərsə, Allah onu övladı üçün qoruyar. Beytutə.